Quran-ı Kərimi açanda, oxuyanda Bəqərə surəsində ayət gəlir. O ayətin əmr ayəsi birinci nə gəlir? Allaha ibadət eləyin. Allaha ibadət edin. Və insanlar Allaha ibadət edin. Allaha ibadət də İbn Abbas radiyallahu anhu bir təfsirçi, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Əbu, yəni onun üçün dua eləyib, Allahım ona təvili öyrət, təfsir öyrət. Yəni ümmətin təfsirçisidir. Quranı ən gözəl biləndir. Nə deyir? Deyir, harda ki Allah Taala deyir, ibadət eləyin mənə. Bilin ki, orada tövhid var. Yəni təkləşdirin məni ibadətdə. Yalnız mənə ibadət eləyin. Yəni birinci əmr əsas məsələ nədir? Tövhiddir. La ilahə illallah kəlməsi. Yəni Allah Subhanahu va Taala əsas bizdən tələbi nədir? Ona ibadət edilsin və ona heç bir şeyə şərik qoşulmasın. Yəni birinci tövhiddir. Və öyrənəcəyimiz məsələ də ən əsası nədir? Əsasların əsası nədir? Tövhiddir. Çünki tövhid olmazsa sənin ibadətlərin sənə fayda verməyəcək. İnsan ola bilər 50 il, 60 il, 70 il namaz qılsın, oruç tutsun, amma Allaha şərik qoşarsa nədir? Onun bütün əməlləri puç olur. Hətta peyğəmbərinə Allah Taala buyurur ki: "La in əşraktə la yahbatanna amaluk." Sən şərik qoşsan əgər əməlin batil olar. Və qiyamət günü nədir? Ziyana uğrayanlardan olarsan. Hətta peyğəmbərinə güzəşt yoxdur.